Salam hörmətli, şirrəhli, mübariz insanlar və həqiqətən Azərbaycanda çevrilişə hazır olanlar. Yəni, nəyə görə bunu belə deyirəm? Yəni ki, bu mənim çıxışım ancaq mübariz insanlara və düzgün təhlil eləməyi bacaran insanlaradır. Ne üçün? Özünüz də şahid oldunuz ki, Hikmət Hacıyev Almaniyada, yəni İlhamla gediblər ora və orada radikal müxalifətçilər də çıxdılar, söhbətlər dedilər. Amma bir nəfər çox böyük bir səhv elədi, həqiqətən böyük bir səhv elədi. Şir kimi Hikmətin qabağına çıxdı, amma dovşan kimi geri çəkildi. Dovşan ürəkli kimi geri çəkildi. Yəni şir ürəkli kimi çıxdı, Hikmətlə söhbətlər aparmaq istədi, amma sən demə bu dovşan ürəkli imiş və geri çəkildi. Bir söz də tapıb ona qarşı deyə bilmədi. Yəni bu sözlər nədən ibarət idi? Yəni siz özünüz hər biriniz deyə bilərsiniz ki, məsələn Tural orada tələb eləyə bilərdi ki, nəyə görə mən bu günəcən atamı, anamı siz həbs eləyirsiniz, buraxmırsınız yanıma gəlsin. Bu yumuşaq, ilimli formada. Və yaxud deyə bilərdi ki, nəyə görə Azərbaycandan bu günəcən 809 milyard pul oğurlanır. Nəyə görə, yumuşaq formada mən deyirəm, amma yanımı deyə bilərdi. Yəni deyə bilərdi ki, nəyə görə, adı nədir, 89 milyard, 90 milyard pul İngiltərədir. Nəyə görə 100 milyard Rusiyadadır. Nəyə görə Vatikanın bankında 200 milyarddır. Belə yüngül formada bunu deyə bilərdi, məsələn ona qarşı. Amma kəskin formada danışa bilərdi də. Yəni deyə bilərdi ki, Hikmət bəy və yaxud Hikmət nəyə görə Azərbaycandan 6 milyon 300 min nəfər, bu statistikanın rəqəmini deyirəm, Azərbaycanı tərk eləyib? Nəyə görə? Ay Hikmət, ay cındır. Belə deyə bilərdi məsəl üçün də. Əgər mən olsaydım, mən öz ürəyimdən keçənləri deyirəm. Xalqın adından çıxmışsan ora, Tural. Şir kimi özünü qabağa vermişsən, dovşan kimi geri çəkilmişsən. Yəni, sən incimə girən, yəni, bu sözlər deyiləcək sənə də, özünü də prezidentliyə namizət vermişdir. İndi sən əgər Putinlə görüşsəydin, Trumpla görüşsəydin, İlham yarım qat əyilir onların qabağında, sən ki, dombalacıydın onların qabağında. Sən 2 qat olacaqdın onların qabağında. Ona görə qulaq as, gör nələr deyirəm. Sən orada deyə bilərdin ki, ay Hikmət, bizi xəyanətdə ittiham edirsiniz, düzdürmü? Amma Bakıda maşın gedir, cavan qızı salır maşının içərisinə polis, ağzına verir. Bunu belə deyə bilərdin də. Amma şəxsən mən deyərdim, bir Allah şəhid ki, mən bu sözdən çəkinmirəm. Deyərdim bunu. Hətta təpəmi orada güllə də dərsəydi, mən deyərdim. Ondan əlavə deyə bilərdi ki, nətər olub bilir ki, polislər salırlar cavan mərd oğulları dallarına dubinka soxurlar. Amma yumuşaq formada deyə bilərdim ki, nəyə görə bu günəcən uşaq pulu verilmir və o uşaq pulu İlhamın o köpək nəvələrinə verilir. Bu sözü deyə bilərdin də orada da, düzdürmü? Yumuşaq formada deyə bilərdin də, tam mənim kimi hökmlə deməzdin. Mən şəxsən hökmlə deyərdim o oğraşa. Deyərdim, mənə gicdirlər. Sən kimin pulunu, arvadın orada sokarda 200 min manat alır. Xeyr ola, nəyə görə alır onu? Mən bunu deyərdim. Şəxsən deyərdim. Ondan əlavə, radikal formada sən biraz yumuşaq deyə bilərdin ki, qazilər, Hikmət bəy, Bakıda niyə dilənir? Bizi xəyanətdə ittiham edirsən və qazilər niyə dilənir orada? Hə? Deyirsən, biz söyüşsöyənlərik də. Elşad 15 ildir 500 min euro pulunu ala bilmir. O alçaq Hacı Nehrəmlidən. Bunu deyə bilərdin də orada da, sən müxalifətçisən axı. Özün müxalifətçi hesab eləyirsən də. Bu sözü deyə bilərdin, deyə bilərdin. Nəyə görə zibillikdə uşaqlar, böyüklər zibil yığır yemək üçün? Nəyə görə qadınlar zibilliyi eşib dəmir axtarlar, aparıb versinlər, şey alsınlar? Nəyə görə Azərbaycanda sərbəst bizneslə məşğul olanları saxlayır bank deyil, onların pulunu alır, aparır banka borca qoyur?
Nəyə görə həkimlərə tas otusturub ki, bu qədər bizə verməlisən? Hə? Yəni söz yox idi deməyə. Nəyə görə Azərbaycandan cəmaət gedir Ukraynada, Rusiyada müharibəyə gedir kişilər. Ölürlər orada. Deyə bilərdin də bunu da, yəni ki biz xalqın dilindən söz danışırıq. Hə? Nəyə görə deyərdin ki, ay heç hikmət, bu qədər ki bizi ittiham edirsən ki və bizə deyirsən ki yazığın gəlir, deyərdin ki bizim sizə yazığımız gəlir ki sərhədi bağlamısan, ay alçaq vicdansız. Niyə? Yəni yumuşaq, ilimli sən çox sözlər deyə bilərdin. Mən hamısını şey eləmirəm ki, sadalamıram ki, müəyyənlərini sadalayıram. Başa düşürsənmi? Nəyə görə deyərdin ki, mənə ölüm hökmü vermişsiniz və bura reketləri yollamışsınız məni vurmağa. Mən də çıxdım onların adlarını qoydum. Neynəmişdim? İlhamın qızına sataşmışam, neynəmişəm? Və deyərdin ki, ay kimət? Bəs sən ki şahidsən ki, Odessanın super soskası faşəsini İlham öz oğluna alıbdır. Və dinən mən öz sözümü demirəm, Mərkəzi Kəşfiyyat İdarəsi Amerikanın ki deyir ki, Mehribanla Lukashenko Almaniyada filan oteldə hansı fırıllaq oyunlardan çıxıblar. Deyə bilərdin də. Söz yox idi bəyəm deməyə. Hə? Deyərdin ki, bizi ittiham edirsən və bizə yazığın gəlir. Və nəyə görə oğurluqla məşğulsan? Nətər ola bilir ki, Leyla ilə Arzunun 13 milyard hərəsinin ayrı-ayrı pulları var. Nətər ola bilir ki, Heydərin Rusiyada, Dubayda, İngiltərədə, Türkiyədə hamısının villalar var. Bu pullar hardandır onlarda? Yumuşaq formada da deyə bilərdin də. Və şir kimi girmişdin, doğuşan kimi çıxdın oradan. İndi biz necə səni adlandıraq? Özün bu suala özün cavab verin. Utanmaz da hayabır eləmədən də çıxıb deyirsən ki, mən Hikmət Hacıyevə çox minnətdaram. Sən kimsən onda? Düz oturaq, düz danışaq da sən kimsən? Kimə qulluq eləyirsən? Deyirsən mən atamdan da, anamdan da irəlidə qabaqda olan xalqdır. Xalqın dilindən sən danışa bilmirsən ki. Özün də utanmaz durub çıxıb dinə deyirsən ki, mən burada şəkillər göstərim, onlar mənə gəliblər, öldürmək istəyirlər, vurmaq istəyirlər. Buna Elman da şahiddir. Yalan deyənin ata-badasına, nəslinə bütün ermənilər yeritsin. Bütün Kürdlər yeritsin, bütün Türklər yeritsin. Mən şahidiyəm bu işini. Bütün bunların hamısının dəqiqliklə sənə xəbərini verən Elman deyildimi? Elmanla mən məsələn üçün mənə 3 nəfər zəng vurmuşdu. Mən onları da verdim Elmana hamısını ki, Elman bunları da şeylə ginən. Bunlar çıxmaq istəyirlər. Elman bunun hamısını xəbərə verdi sənə. Dəqiqliklə dedi, sən utanmaz Elman'a da deyirsən ki, şahiddir bu. Xəbəri kim sənə veribdi? MT vermişdi. Hə? Ya Elşad vermişdi, ya Qabil vermişdi, ya Zəki kişi vermişdi. Elman bütün səslə yazsında hamısını o vermişdi. İndi ay millət, ay deyilin görün ki, bu kimə qulluq edir, bu kimin nökəridir? Hə? Düz oturağın, düz danışağın da. Sən radikalların adından çıxıb danışırsan, nə Qabili saymadın, nə Elşadı saymadın, nə Zəki kişini saymadın. Əsas, yəni ki, necə deyərlər, ağır toplardır da bunlar da. Bütün radikalların içində ən ağır qüvvə top, həqiqətən sözü ölsə də üzə deyən adamlar bu 3 nəfərdir. Sən bunları tapdaladın, gəlib başlayırsan, doğuşan, şir ürəkli kimi özü göstərmirsən, doğuşan kimi sən Əfqan muxtarlı kimi də danışa bilmirsən heç. Adı da jurnalist qoymuşsan, diplomu da əlində tutmuşsan. Kimsən, nəsən? Düz oturaq, düz danışaq da. Azərbaycanda 100 minlərlə haqq hesablar yedir. Oturub elə orada danışmaqdır. Ekran danışmaq əsas məsələ deyil. Əsas məsələ düşmən qabağında olanda üzünə sözü deməkdir. Hamı mübarizəyə hazır olsun. Bu İlham və onun oğraşların hamısının ağzını cırmalıyıq. Cırmalıyıq bunları pes kimi. Başa düşürsünüz? Hamı Qabil irəli deyib, irəli getməlidir. Elşad Zəki və ona qədər qardaşları.